Brüssel heç vaxt Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasında maraqlı olmayıb. Bunu Rusiya xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharova deyib. Onun sözlərinə görə Qərbün əsas məqsədi və vəzifəsi Ermənistanla Azərbaycan arasında münasibətlərin nizamlantılması və normallaşdırılması deyil. Və bununla da anti-Rusiya mövqeyi tutmağa cəhd edilir. Bunun regionda uzunmüddətli böhranın həlli ilə heç bir əlaqəsi yoxdur. Çox güman ki, bu yeni anti-Rusiya mövqeyi tutmaq ölkəmizə yaxın bir yerdə bu mövqeydə möhkəmlənmək və Rusiyanın iştiraki ilə əldə edilən müsbət, konstruktiv və effektiv məsələlərin həyata keçirilməsinə mane olmaq istəyi ilə bağlıdır.